Bax burada bir dənə böyük qara quzqarını tapmışıq. Bax, bax göstərim. Qara quzqarını, quzqarının da növləri var da. Qara, sarı, ağ. Bunun nə fərqi nədir? Qara quzqarının fərqi nədir? Bax, bax, böyük bir quzqarına. Bu qara quzqarının fərqi ondadır ki, sarı quzqarının papağı elə bil ki, başına əlavə qoyulub. Bu qara quzqarında isə bunun kənarları ilə elə turbası da, belə kökü də bütövdü və içi boşda birbaşa papağının içinə gedir. Və türkün məsəli. Olmadı.